Medeniyet Nazirliğinden verilen məlumata görə tanınmış qarmon ifaçısı, xalq artisti, şöhrət ordenli Avtandil İsrafilov dünyasını dəyişib. Qeyd edək ki, Avtandil İsrafilov 1941-ci il yanvarın 24-də Bakıda anadan olub. A. İsrafilov Azərbaycan İfaçılıq Məktəbinin inkişafındakı müstəsna xidmətlərinə görə 1998-ci ildə xalq artisti fəxri adına, 2016-cı ildə şöhrət ordeninə layiq görülüb. O, 2003-cü ildən Azərbaycan Prezidentinin fərdi təqaüdçüsü idi. Allah rəhmət eləsin.